Herkese salam Trigintas. Septem kanalına bakırsınız. Atomic Heart, Annihilation Instinct. Atomic Heart, Atomic Ureş. Mahvetme Instinct değil. DLC'sini oynuyoruz. Bəli. Mayor Petri bizim baş kahraman. Biz isə bu nədir? Kluşanın tutacağını açmışıq. Qəşəy, əla. Deməli, xatırlayırsınızsa, Pohpoha qarışıb hələ də Eleonora, yəni yana xaladelniki söndürməyə çalışırıq. Düşmüşük ona görə burada nəsə axtarmağa. Nəsə axtarmağa? Busa deyilən, yəni muncuq axtarırıq. Can var, can var, bir şey var. Burada... Yox! Yox! Məzələn sizdən. Haa, sevgilim, nətər gəzdin? Arvat mənim siqnalımı yuxarıda məhv edir. Danışa bildin ondan? Yox, arvat danışmır. Bu nə də, nə var edin deyir? Haa, muncuq axtarırdım, polimer, sənin xoşuna gələcək. Haa, deyirlər başın xarabdır, muncuqlar kömək eləyəcək. Kim onu dedi? Qoca arvat? Yoxsa qoca kişi? Heç kimə inanma deyir. Heç kimə. Onlar yanılırlar, sən şey deyirsən, qəribə deyirsən. Dəli deyilsən, burası qəribəsən. Sevirəm sən əzizim deyir, nə deyir? Haa, nə arasın muncuqları, sağa hədiyə eləyəcəm. Sən narazı olmayasın sana? Ooo, dəli oluram həzdən. Nə vaxt hədiyə eləyəsin onlar mənə? Qoy hamısını tapım, hədiyə eləyəcəm. Oy da, tərcüm eləməyəcəm, nəysə. Davay, aç baxım, görüm silahları, görüm nəyim var. Bundan düzəldə bilərəm. Ooo, dinamo zad var burada, elektro kapsul, adrenalin. Bu nədir? Bəlkə bundan 2 dənə düzəldək. Əslində varımız deyə hələ. Məsələn, bu lazımdır. Bu konkret lazımdır. Bu güllədir, bu həmişə lazımdır. Götür bunu. Gözdə hələ yenə var, hələ yenə var. Görün, mən nə yaxşılaşdıra bilərəm. Bu nədir? Technostasis. Uy da, nələr? Hə, bunlar bağlıdır. Aha. Bu nədir? Bu, vaxtı dayandırmaq, technostasis. Multika vaxtı bax, bu multika baxma vaxtıdır. Aha. Делу время, час потехи. Время очень любит счет. Опа. Планы злобных супостатов технастазис оборвет. Ага. Ой, да. Bu nə multikdir, ala. 1954. Deməli, nə eləyə bilərik? 535 polimerimiz var. Bu nədir? Aha. Bu nədir? Zərbəni azaldır. Dayan, okey. O, burada hər şey açıqdır. Bunu vaxtı ilə açmışıq. Buranı da açmışıq vaxtı ilə. Bu nədir? A, bu technostasis vaxt dondurmaqdır. Bu toku açmışıq o vaxtı. Bunu da açmışıq o vaxtı. Yəqin ona görə qalıb. Bir dənə polimer qalxanı o vaxtı açmamışdıq. Amma onsuz da istifadə olunmur. Ya, istifadə olunur. İstifadə olunur. Şok istifadə olunur. Zaman. Hə, okey. Bu nədir? Nəyəsə yaxşı bir şey oxşuyur. Nəyəsə alaq. Bu nədir? Bu nədir? Geri qaytarır zərbələri, bəziləri, lazer zərbələrini. Bu nədir? Bu nədir? Aha, uzaqdan vurulan zərbələrin hamısını qaytarır. Zor söhbətdir. Bu, gələn həsarət azaldır. Bu nədir? Bu, vaxtı daha çox dayandırır bir növ. Bu nədir burada? Bu nədir? Aha. Nəsə, bu da yaxşı bir şey oxşayır, amma tam tərcümə eləyə bilmirəm.
Bu Elze'ye ha vaxt uzadır. Mən bu lazım idi elə. İstifadə vaxtını. Bunu ala bilmirəm. Bu geri çəkir. Neyse, hələ ki qoy belə olsun. Bu qədər bəsdir. Bundan əlavə olaraq mən silahlara baxasıydım. Bu sökmədir. Askladım var mənim. Bunu özümü götürməliyəm. Bunu götürürük bura. Bizim məşhur tapancamız da bura. Ayda tapanca güllə lazım deyil. Bir də drabaşa. Bunu yaxşılaşdıra bilərik. Gözdə bunun lezbası standart lezbadır. Bu əlcək. Babu. Sürət artırır. Zor söhbətdir bu. Bu nədir? Zərbəni artırır. Bir yanda bunu qoşaq hələ ki. Bu nə verir bizə? Burada heç nə yoxdur. Burada heç nə yoxdur. Burada da bunu yaxşılaşdıraq. Neyse, hələ ki belə. Hələ ki belə. Gəl onda güllə düzəldək. Tapancaya yox. Drabaşa düzəldək güllə. Biraz. Biraz da qalıbsa tapancaya düzəldərik. Gözdə dənə. Biraz düzəldək. Tapanca var. Aha, tapancaya az da olsa var. Onsa bizə başqa nə lazımdır? Bak, bunu davay doldur. Hop, belə prisel var idi ki məndə. Hatırlamıram. Bunu bildim. Bunu da var, güllələrini doldur. 744. Ho. Nə qədər gölləm var mənim? Davay, save elə getdik. Yanıq xala Denikin otağından çıxaq. O! Zordu ki. Bu nə tapancadır belə? O, nə zor tapancadır la. Modelləri dəyişiblər bəzilərini. Tapanca belə deyil əvvəl. Mən buradan ara getməliyəm. Buradan gəldim. Bura gedə bilərəm, bir də ora gedə bilərəm. Yeməkxana. Nə var orada? Açıq saha, döyüş sahəsi, qəşəng. Uy bilə, o nədir? Ayda, bunlar mı yenə? Bunda niyə dalaşır? Bunun adı neydi? Yadımdan çıxdı kırmızı şeyin. Bu ne de la? Buz A. Ha, birleşme muncuklar. Aa, mən yattı ora. Aha, başa düşdüm. Deyir onları məğlub etmək üçün birinci ayırmalısan bir-birindən. Sonra şey eləməlisən. Bu arada gördünüz de elə bil toyuq kloakasından çıxdılar. Bu bir. A, gözlə, gözlə, yaxın durma. İki. Bu birləşmək üçün çağırırdı onları. Başa düşmədim. Yaxşı ki, drabaş güllələri almışam. Dayan, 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 dayan. Bu şarikləri iki gülləyə öldürür. Hətta bir gülləyə də öldürə bilər. Bu yəqin mən çolağam. Oha, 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 oha. Bir, bir. Bir, bir. Aha. Güllə qutarı. Mən deyirəm, niyə atmır? Oha, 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 siz niyə belə çoxsuz başa düşmədim? Siz niyə belə çoxsuz? Aha. Bunlar belə çağıranda deməli birləşirlər. Başa düşdüm. Kimdir mi arxadan qoyan? Ha, əl. Götümdən bayaqdan şapalaqlayır.
Aha, aha, aha. Bu neydi? Sen buraya geldin amık. Stop söz, stop söz deyir. Demi. Aha, SSR multiklərindən statlar gətirdiyində. Dayan, dayan. Bayaqdan bunları pitsdim bu boyda. Bütün nə qədər gül, nə güllər yığmışdımsa hamısı getdi də yəni. Yaxın döyüş həvəskarı deyiləm. Xüsusilə də belə əhatə eləyəndə vapşe də. Mən bastım bütün hər şeyi xəşlədim. Amma babat material yığdım da sizə deyim. Bu nədir burada nə var? Məlumat. Aha. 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 Bataqlıqdan gələn səs. Biz də çöldə olanda qəribə səslər eşidirdik bataqlıqdan. Xatırlayırsınızsa. Bütün şeyin güllələrini xərclədim. Aha, o tərəfdə dayan. Gözə görüm, stolun üstündə var. Skuşonka zor. Bu nədir? Üzür istəyirəm. Burada falan bu nədir? Çətin seçim. Послушайте, ну о чём спорить? Как минимум разумно уничтожить искусственный интеллект, если есть хотя бы один шанс из тысячи тысяч, что он сместит человека с вершины эволюции. Это просто здравый смысл. Опять 25. Ну что такое? Neyse, süni intellekt haqqında danışırlar ki, əgər kiçik bir ehtimal da varsa ki, insanı devirəcək, söndür, məhv eləmək lazımdır onu. İndi gördünüz, vaxtında məhv eləmədiniz, indi odun, peçincə odun qoyur. Eleonora, yanıq xala dilnik. Az söyüş, söyüş, səni də məhv eləməmiş burada. Aaa! Mən bunu öldürmürəm, bu da mənə hücum eləyir. O, üçüncüsü, o, əla sevgilim deyir. Bizim silahlarımızı yavaş-yavaş bizə qaytarırlar da, babşaq. Oralarda başqa nəsə var, götürməli. Qarpız partlamırsa bu oyunda, minus xal. Banka da partlamır. Wow, wow, bu nədir la? Gözdə, ora getməli, yoxsa o bir tərəfə? Buradan gəlmişik biz, onda o bir tərəfə getməliyik. Onsuz nöqtəni də o tərəfə göstərir. Вот и произошли на предприятии несчастные случаи. Getdi. Bir də gəl, bir də gəl. Qəşəy, kuklaları məhv elə. Mən onlarla dalaşmayım bir də. Gəl, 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 gəl. Zor. Oha, içəridə nəsə qəribə səs baş verdi, dedim bu dəyə vəsə. Məsə səs gəldi qəribə. Okey. Bunu qoyuyorum. Xatırlayıram mənə nətər eləyirlər. So, qəşək. Az görüm buranı. Bir udara. Aha, aha, yaxşı, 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 yaxşı. Aha. Məzələnisiz. Məzələnisiz. Aya, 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 kişi. Bu kuklalar pisdir. Siz şariklər təkcə olsun. Bu kuklalara bax, cındırara bax.
Bunları ayırmaq elə çətin bir şey deyil. Burası birləşəndə çox pis incidir. Bax, bax, lazer zərbələri var bunların. Çox axmaq bir şeydir. Ha, bir də bu, hələ bu. Şey, həkim robot. Bax bu, getdi. Bir də bu cındır balaca. Düzdür, bir dəfəyə ölür, amma çox uğraş bir şeydir də yəni. Bu da biri. Yığ burdan bütün hər şeyi. Buranı da yığ. Sonra başqa, bunu da yığ. Buradakıları da yığ. Siz nə qədər materialdır bu, siz nə qədər güllədir bu. 11 dənə can paketim var. Bayaqdan tapa bilmədim heç birini, indi 11 dənə. Bu da belə, dördüncüsü. Haa, səhər deyir muncuqlar, axşam sevgi. Elə işləmir, onsuz hər şeydə işləyir, gedək. Yoxsa tərsinə? Yox, birinci qoy muncuqları tapım sonra. Buradan sonra belə, yoxsa bura giriş var? Yox, bura giriş o, yoxdur. Gedə belə. Canımızı dolduraq. Bu nədir? Kollektiv haqqında reklam, əla. Aha, yenə ördək danışır, qaz da doğrusu. O! Vova! Vovçik! Oy. Bu, əvvəlki, yəni əsas oyunda ən nifrət elədiyim rəqibdir. Çox axmaqdır, bunun elə qarası var. Qara kostümda gəzəni. Öldürmək olmur, ey buna bax! Oğraş! Qaçdı getdi. Deyir, lamay minə polnistir. Oğraş qaz. Vəzət elədi o qaz mənə. Bax, bunları da yığdım. Kollektiv haqqında soxuşlar. Gəl birinci silah. Mənə lazımdır çoxlu bundan. Yarat bundan mənə. Drabaşın gülləsi həmişə lazımdır. Bu bir. Daha zəif rəqibləri daha sürətli öldürmək üçün mənə lazımdır bir də tapanca güllələri. Bundan da yarat. Qalanını da istehsalata. İstehsalat dediyim yaxşılaşdırma. Okey, indi baxın. Yaxşılaşdırma. Bunluq bir şey açmamışam. Amma daha yaxın, daha sürətli vurursun zərbəni. Yox. Bu. Aha, yaxşı söhbətdir əslində. Bu yaxşı söhbətdir. Deyir, daha sürətli eləyir və sənin yeri yıxa bilmirlər. Ayda, bunu da açmaq lazımdır. Bu da enerjini bərpa eləyir rəqibi öldürəndə. Lazımdırmı? Hələ ki lazım deyil. Bu güllələri özümüzə əlavə eləyək. Ayda, yer yox deyə. At bunu bura, bunu da bura. Bu da ziyozdur, çıxadı. Bu elə də yaxşı silah deyil, mənim xoşuma gəlmir. Bu belə. Davay, bunu da doldur. Yəni, save eləyək yenə. Silahların həqiqətən vidfası onunla dəyişiblər. Silahlar əvvəl adi silahları oxusurdularsa, indi görürsən ki, həqiqətən də alternativ tarixin silahlarıdır. Bura nədir belə? Əslində uzaqdan pis şey oxşadı və burada mən deyəsən kimləsə döyüşəcəm. Açıq sahə, ölü meyitlər. Diri meyitlər olmur onsuz da. Mendeleyev heykəli. Hə, onu açsam problemlər gələcək. Məzələn, sən indi deysən onu. Hə, maçoları sevirəm deyir. Ay bilə, ay bilə. OHA! OHA! Nə var buna, cüddəşir buna, nə var bun? Ay da! Ha, içinə bəhməz.
Vay. O. Aha, yaxşı başa düşdüm. Ha, o düz altında durmalıdır, yaxşı. Başa düşdüm. Sol əl, sağ əl, əla. Ha, mən bunu lüsturun altına nətər gətirim? Aha, gətirdim. Lüsturun altına nətər gətirdisə? Aha. Aha. Əla, əyləncə, kayf. Kayf, şariklə dırıqlayır indi üstümə. Gəl amıq, gəl. Gəl bura. Gəl bura. Gəl də, gəl bura, gəl də, gəl. Hə, gəl də bura amıq. Aha, gəldi. Yo, yo, belə yox, belə yox. Hə, belə yox. Sən nə tez gəldin bura, mən başa düşə bilmirəm. Mən bütün güllərimi buna xərc edəcəm ki, belə olsa. Zataba belə şey eləmək olur gözlə. Yaxından vuranda yaxşı, drabaşla yaxşı zərbə yiyir. Ha, bu sarı yerlər var, oralara vurmalıyam. Oralara tuturanda görsüz qırmızı yanır. Aha. Qəşək. Aha, aha, can az qalıb onsuz da gözlə özümüzə hoqqa çıxarmayaq. Amma lüstur yaxşı işə yaradı ha. Lüstur yaxşı, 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 yaxşı. Gəl lüsturun altına gətirək onu. Aha. Davay. Qəşək. Aha, güllə yoxdur. Bir əl getdi. So, ikincisi də getdi. So, elə bu. Ha, yox, təbii ki, elə bu deyildi. Təbii ki, ikisinin üçünü belə buraxmalı idi mənim üstüm axırda. Ya yox. Ya elə qalxacaq. Bu niyə ölmür, ya? Ha, bu qalxdı. Hə, sağ əl qalıb hələ. Hə. Bu hardasa buralarda durmalıdır. Aha. Aha, öpürəm də səni, amıq. İki variantı var, ya belə eləyirəm. Nəsə elədim elə bilə. Aha, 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 aha. Dəyəm, bunu deyəsən yaxşı yerini tutmuşam mən, gözlə. Canı yaman sürətli getdi. Bu lüstrayı vaxt etirməyimdənsə elə qo belə eləyim. Hoppa, nə babat, nə babat. Sö, bu da belə getdi. Aha. Mərcə yerə bir dəfə nə qalxacaq. Bir dəfə nə qalxacaq, mənə elə gəlir. Çünki qalxmaya bilməz, baxın. Orada bir... Bir talpa şarik qalıb bir-birinə bağlı. Və əminəm ki, o şariklər yenə duracaq ayağa. Biri qaldı, onu da öldürüm. Gəl bura, gəl bura, gəl bura, gəl, dur orada. Ay, sağ ol.
Dedim de size kalkacak yine. Bak bunu lüsturun altına, hansı lüsturun altına getirin. Bir tane lüstur kaldı. Orta el. Aha. Aha dayan sen orta elini mən məhv edeyim, sen de bak. Yanan yere düşende canı gelir bunun. Aha davay davay davay. Aa, va, va. Yox ölməməliyəm burada. Aha. Deyş deyş. Deyş deyş. Oha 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 oha. Beli eləmə da eləmə. Eləmə elə. Elə eləmə. Nasılsa canın azdır. Gözü qoy səni tez məhv edeyim. Amma maraqlı robotdur deyim sənə. Eğlenceli robottu. Orta el. Yox bir üçüncü ayaq. Bunu böyle eləyir. Aha aha bu yaxşı şey değil. Bu bunu 3 dəfə çırpır. Canım getdi. Aha. Bu silahın bir dənə minusu. Məhz özünü şey eləməkdir. Gülləni doldurmaq söhbəti. Çox gec doldurur. Məzələni sən! Gördü ki ölürə ölür. Axıra yaxın uğraşdıq eləməyə başladı. Bir dəfə də qalxacaq. Dayan, gəlməyin, gəlməyin, gəlməyin. 700, 1200 gülləm vardı, hamısı getdi. Hamısı getdi. Bir dəfə də qalxacaq elə mi? Oxşuyur. Bir dəfə qalxan oxşuyur o da. Aha, dedim də. Burası da bunu mən harasına vurmuş. Işıq yanmır axı hər yerdə. Heç arda. Baxın, heç zərbə təsir eləmir ki buna. Nəsə bug yaşandı elə bil yoxsa, ha? Baga mı düşdüm həqiqətən yoxsa? Aha. Bax, bugları gördünüz. O, qara muncuq. Qaldı ağ muncuq tapmaq. Amıq. Söyür məni. Aha, aha, yox. Aha, əla. Saldılar mən küncə. Növbə ilə təcavüz edirlər. Hələ qaza bax. Uğraşlara bax, hamısını ətər 2 dəqiqədə şey elədilər. Yaxşı, yaxşı, az təriflə, poxu çıxacaq bu dəqiqə. Aha, otaqda nəsə səslər gəlir. Yəni, mən o bir otaqdan materialları yığmadım. O boyda robot məhv elədim. Buna bax. Buna bax, gör nə qədər material var burada. Buranı yığmayıb getmək mi olar heç? Dostu belə gəz. Hop. Hayda, burada da heç nə yoxdur, niyə? Burada. O başa getməliyəm, o başa gedənə qədər də burası qaydım. Neyse, bu qədər bəsdir. Mən hardan getmişdim, hara gəldim. Burada olmamışam, gedim bir dənə orada save eləyim. Ha. Gəmdən burada save edeyim. Burada nəsə var maraqlı? Mən qorxuram. Sevginin formulası nə? Anu, podzapis, gəvəri, şto ti zdelal? Nu, a
Алена, я же не хотел... А, наварь, ты, Юрин. Говори живо, я сейчас ругаться буду. Ладно. Я, пользуясь своими исследованиями, изготовил состав, который... Ну, ага. Который... Да что ты мямлишь? Вот как мне признался, так и скажи. Да я просто хотел, чтобы между нами возникло чувство. И подумал, что... Как еще эту проблему решить, если не с помощью химических процессов? То есть ты приворотное зелье сварил, верно, Ваня? Говори! Ага. Мы же не в сказке, Ален. Я просто хотел тебя на свидание позвать. А ты же у нас такая... недоступная. Тебе ж только самых умных подавай. Во-первых, это неправда. Во-вторых, если бы ты мне сразу эту формулу показал, то я бы без размышлений пошла. Ага. Ты гениальный, Вань. Так, может... Может, теперь сходим? Не знаю. Даже не знаю. Если ты еще хоть раз такое сделаешь... Ага, Кагаш Нагаев, кызы... Görüşə çağırmaq istəyibmiş. Onun üçün gedib sehirli dırnaqarası formula hazırlayıb, nəsə xüsusi maddə yaradıb ki, sevgi maddəsi. Day bilmirəm nə deməkdir. Gəl belə. Gəl mənə silahı yaxşılaşdı. Mənə can paketi, ayda can paketləri də. Yaxşı, 2 dənə bundan düzəld. Sonra güllə lazımdır mənə. Da güllələrin hamısını xərişlədim sağa sola. Gəl bunu elə 300 dənə bundan. Nə qədəmdir məndə 800. Ver görüm sonra. Başqa. Aha bunu düzəldə bilmirəm. Bundan lazımdır. Davay bundan. Gözlə, bir də mənim polimerlərim var tırıq qədər. Gözlə görün, 300 var. Oh, 500. Qəşək, bu var bu. Hansı ki zamanı dayandıran. Bu yaxşı bir şeydir. Bundan artırmaq lazımdır. Bu söhbət də zordur. Bu söhbət də zordur. İkisi də eyni şey verir. Bu da, bu da. Dairənin içində olanda, vaxt dondurulmuş yerin dairəsinin içində olanda. Bu nədir? Oh, bu yaxşı bir şeydir. Şey eləyir, rəqiblərə təsir edən zərbənin şeyini artırır, gücünü. İkisi də ona tərəf aparır. Birini aldıq, bəsdir. Bu nədir? Baxın, bu qalxan. Mənə gəlir ki, mənə elə gəlir ki, bu qalxanı götürsə daha yaxşı olar. Nə deyirəm bunu sizə? Bir dənə bunu F-i buraq. Qoyaq bunu buraq. A, o e-qalxanıymış. Aaa, mən elə bilirdim ətrafında maqnit nə bilim nə yaradır. Sən demə elə qalxanın özüymüş oradakı. Yaxşı başa düşdüm. Buradan belə... Buradan belə. Oy. Qəşək. Papadanya. Bu da Papadanya. O, naliyyət də qazandım ya. Gizli naliyyət. Qəşək. Nasıl bunda bu şariklər mənə mazgə edir. Çox özdə. Bunlar bununla daha tez ölür. İki zərbiyazada ölür bunlar. Yalanlanca bayaqdan döşüyürəm güllələrlə. Qəşək naliyyətimiz də var, ey Allah. Deməli, bura, aha. Mənim burası maraqlıdır. Bura mı getməliyəm? Yox, bura bağlıdır. Deməli, lap geri qayıtmalıyam. Haradan gəlmişəmsə. Onsuz da nöqtə oranı göstərir. Sadəcə olaraq ora, biz oradan gəldik, yoxsa... Oradan. Obşepit. Bu nədir? Burada mənə şəkil xoşuma gəldi. Mincəli evnəminə. Burada sandıq. Sarı sandıqda adətən yaxşı şeylər olur. Oh, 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 oh! Qorxdum, hə? Risk eləmə də, aha. Belə risk eləmə. Bu silahı gücləndirmiş idi. İndi rahatla oynamaq bununla. Birinci oyundakı silahlardan daha rahatdır məncə bu. Hop, burada bu var.
Bir de her küncə də şkaf var. Gördünüz necə məhv edir onu? Gəl amıq, gəl. Gəl! Gəl baba, gəl! Elə bir dəfə, bir udara, vso. Mən belə geri qayıtmalıyam. Prosto mənə maraqlıdır buralarda nə var. Vay belə. Ah, yox! Yox! Mən belə istəmirdim. Aha, canım getdi. Birinci bunları məhv eləyək. Bu silahı dibinə qədər gücləndirmək lazımdır. Məncə ən lazımlı silah bu oyunda budur. Gülləni xərcləmə sağa sola yalandan gəl prosto bunlarla belə döşə. Ət çəkən kimi. Avatar kimi çomağınla. Bu belə. Fiso. Aha. Təbii ki fiso deyil. Təbii ki fiso deyil. Gözlü uçan nəsə var. Yo, buymuş. Artıran var mı? Var imiş. Bu da belə. Hə, bu da qalıbmış. Bəs elə biləm xarab olmasan amıq. Nəcəb uçan şeylər yoxdur ya, bu uçan robotlar. Onlar ki əvvəlki oyunda çox idi, gəzirdilər, buralarda təmir edirdilər. İndi yoxdur onlar. Bu nədir burada? Sandıq. Sandıq burada bir dənə də. Nəsə var mı? Burada maraqlı nə var? Aha, Dock Med Corpus 4. Aha. Neyse, maraqlı mesajlardır. İstəsəz dayandırıb oxuyarsınız. Mən buradan belə getməyə dəyər mi görəsən? Gəl, gəl, gəl. Ay, sağ ol. Bu da belə. Mahnı xoşuma gəlmədi, heç sözdə. Amma dayandı sırası, niyə? Eşitdi oyun məni. Dəq, burada nəsə maraqlı ola bilər, ola bilər hardasa. Ona görə kəşf edirəm. Məsələn, keçən dəfə oyunda tuvaletdə şey tapmışdıq. Bu səs yazan aparat. Aha, bu geri qayıtmaqdır. Bu nədir burada bəs? Nəsə qəribə bir şeydir bu. Oh, bu yaxşı söhbətdir. Onu nə tər eləyirlər bəs? Keçə bilmirəm o tərəfə. Başa düşdüm, onu da geri qayıtmalıyım. Aha, əla, əla. Ba, bu cındır, cındır. Uzaqdan vurur. Bütün həyatımızı qaraldır. Ba, bu balaca cındırdır. Sonra. Bu da vabşi, elə bir Jack Chan'ın filmlərinə baxıb böyüyüb. Bundan belə. Bunun qollarını qırdıq. Bən, güllə atan anı burada. Hani güllə atan? Hə, bir şey gördüm. Ha, yenə, yenə, ha, yenə, təbii ki, yenə. Aha. Soxan, soxanadır. Hara getdi bu, ha? Nə bax, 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 bax. Bu, axmaq şeydir də, bu tarelkalar. Əslində, bu oyunda robotların hamısı axmaqdır. Yalandan deyirəm, bu axmaqdır, bu axmaqdır. Hamısı bir poxa şey deyil. Həyatımızı qaraldır. Aha, nəsə nailiyyət verdi mənə. Heç nə eləmirəm, prosto oynayıram və nadir nailiyyətlər əldə edirəm. Gör mən nə güclü oyunçuyam da.
Ne güclü oynayacağımsa kapalı naliyyatlar elde edirəm şakka şakka bayağıdan. Kapalı dediğim nadir, kapalı neydi ya? Gel görüm bunu yığıq, bunu da yığıq. Burada ne var maraqlı? Bunları her defa açıram dayandırıp oxuya bilirsiniz diye. Bu nedir? Biz ki kimikik. Aha, tələbələr B2 qrupundan yeni yemək kəşf edilir kosmonavtın. Dadına baxmaq istəyən. Biz ki, sənə kimikik, hə? Kimyacıyıq, deyir sən. Onlar da kimyacıdır, hə? Hə, nə deyirsən ki? Hə, dadına baxarıq, hə? Amma sabah, qoy bugün özləri dadına baxsın. Dadına bax, birinci ölməsələr yəri zədə. Bura girməyə dəyərmi? Qabaqda deyəsən, deyəsən qabaqda şkaf. Əla. Amma bu tərəfdən. Gəlin, save eləyək bunu. Bizə şey lazımdır. İstəmsən danışmaq, istəyir. Bir ara danışmaq istəmirdi məndən. Deməli, can lazımdır bir, iki dənə. Bu bir. Aha, yer yox imiş sumkada. Əla. Aha, dayan, bu iki. Gülələrdən mənə drabaşın gülələri lazımdır. Aha, əla, sumkaya yerləşdi. Sonra bu xoşuma gəlmir, bax, hər dəfə gülləri əldə eləmək üçün çölə çıxarmağı. Bu yox, bunlar hamısını açmışdım. Burada bunun gücünü artırmaq istəyirəm. Bu da yox, bu. Daha sürətli. Bu hamısıdır, bunu da artıraq. Şu, əla. Zəli sistemi. Bir dənə bunu orada ikinci səviyyə qaldırmaq üçün 50 dənə o ikincidən lazımdır. Bunu nəyisə var yaxşılaşdırmaq üçün. Aha, arxadakı rəqibi vurur. Qəşək, zor söhbətdir bu. Buna var ölkə. Bu nədir? Okey, bunu bildim. Burada nə var yaxşılaşdırmalı? Mən bunu həmsini açmışdım. Və gördünüz, poligon 11. Poligon 11-də mən açmışdım bunları. Artır bunu. Bir də bunların hamısını tək-tək qaldırmaq var. Gördünüz, heç nəyim çatmır. Kalimator. Yaxşı, heç nəyib yox. Tək-tək bir də bunları yaxşılaşdıraraq. Gözü, bacarıqlardan nə artıra bilərəm? Xeyli rəqib öldürdüm. 474. Oha! Bu nədir burada? Bu yaxşıdır. İçində daha sürətli hərəkət eləməyi təmin edir. Bu nədir bəs? Aha, bu bütün şeylərə təsir edir. Bacarıqlara. Bu nədir? Aha, yaxın döyüşlər, yaxın döyüş ətəklər ki, enerjiyə sönür. Okey. Gedək. Amma davam eləməmişdən əvvəl, yəqin ki, bu bölüm biraz qısa olacaq. Bu bölümdə burada sağollaşıram sizlə. Növbəti bölümdə qalan muncuqları tapırıq, yerləşdiririk, görürük axırda nə olur. Amma yəqin ki, indən sonra 3-4 bölüm var. Mən sizlə burada sağollaşıram, növbəti videolarda görüşənə deyək.